Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin xüsusi buraxılışını təqdim edirik. Studiyada Jalə Ədilovadır. Martın 25-i günorta saatlarında Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri Füzuli rayonunun yuxarı Veysəli yaşayış məntəqəsi istiqamətində kənd təsərrüfatı işləri adı altında səngərin mühəndis cəhətdən hazırlanması məqsədi ilə qazıntılar aparmağa cəhd göstərib. Müdafiə Nazirliyi bu barədə məlumat yayıb. Bildirilir ki, bölmələrimiz tərəfindən görülən təxirəsalmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Yeri gəlmişkən, qeyd edək ki, bir qədər əvvəldə Müdafiə Nazirliyi son günlər Ermənistan sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah, sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınmasının intensivləşdiyi barədə məlumat yaydı. Qeyd edildi ki, bu daşınmalar xüsusilə gecə vaxtı və dumanlı hava şəraitindən istifadə etməklə həyata keçirilir. Azərbaycan tərəfinin çoxsaylı müraciətlərinə və bu xüsusda aparılan müzakirələrə baxmayaraq, silah, sursat və digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısının alınması üçün bugünədək heç bir zəruri tədbir görülməyib. Yaranan vəziyyət nəzərə alınaraq, Laçın yolunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah, sursat daşımaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatların törədilməsinin qarşısının alınması məqsədi ilə ordumuz tərəfindən lokal zəruri nəzarət tədbirləri həyata keçirilib. Hörmətli tamaşaçılarımız, indi isə biz Şuşaya ezam olunan əməkdaşımız Orxan Qurbanovla canlı bağlantı yaradacağıq. O bizə hazırda Xankəndi, Laçın, eləcə də Xankəndi, Tuşsu, Xəlfəli yolundakı son vəziyyətlə bağlı məlumat verəcək. Orxan, axşamınız xeyir olsun. Buyurun, eşidirik sizi. Salam Jalə, hər vaxtınız xeyir. Bəli, artıq Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindəki ekoaksiyanın 104-cü günündəyik. Qeyd eləmək istəyirəm ki, düz 104 gün bundan qabaq ekofəallar, könüllü gənclər Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi istismar və talan etməsinə qarşı aksiya başlatmışdılar. Həmin ərazilərdə bizim faydalı qazıntı yataqlarımızı ermənilər qanunsuz şəkildə istismar edirdi və məhz bu yol vasitəsilə həmin faydalı qazıntılarımızı belə deyək daşıyırdılar başqa ölkələrə, xarici ölkələrə və 104 gün bundan qabaq ekofəallarımız, könüllü gənclərimiz bütün bunların bir başa çatması üçün, sonlandırılması üçün bu ərazidə aksiya başladılar və artıq aksiyanın 104-cü günüdür. Xüsusi olaraq bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Müdafiə Nazirliyi də son günlər bu barədə məlumatlar yaydı və bildirdi ki, deməli Xankəndi, Turşsu, Xəlfəli yolu vasitəsilə hansı ki həmin yol torpaq yoldu. Ermənilər Rusiya sülhməramlı qüvvələrinin müşayiəti ilə yenidən qanunsuz daşımalar həyata keçirməyə başlayıblar və artıq son günlər bu belə deyək mütəmadi xarakter alıb və onu da Müdafiə Nazirliyi əlavə eləyib ki, onlar köhnə yolları, hansı ki bu yollar torpaq yollardı və uzun illər istifadəsiz qalmışdı, yenidən bərpa etmək istəyirlər ki, öz mənfur əməllərini həmin belə deyək yollar vasitəsilə həyata keçirsinlər. Və onu da nəzərinizə çatdırım ki, hər gün bu ərazidən hər iki istiqamətə həm sülhməramlı qüvvələrə məxsus və eyni zamanda Beynəlxalq Qızılxaç Komitəsinə məxsus 50-100 arası təxminən avtomobillər rahat və maniyyəsiz hərəkət edirlər və aksiya iştirakçıları da onların bu hərəkətinə lazımi şərait yaradırlar. Çünki bu yol humanitar məqsədlər üçün açıqdır. Və bəzi günlər 100-dən artıq hətta Rusiya sülhməramlı qüvvələrinin avtomobilləri bu ərazidən hər iki istiqamətə keçid edir. Lakin buna baxmayaraq onların müşayiəti ilə ermənilər istifadəsiz qalmış, illərdir istifadəsiz qalmış torpaq yol vasitəsi ilə yenidən qanunsuz daşımalar həyata keçirirlər sülhməramların nəzarəti altında olan ərazidə və bu bir daha onların öz mənfur xislətini ortaya qoyur və onların belə deyək mənfur xislətinin bariz nümunəsidir. Aksiya barədə qeyd eləmək istəyirəm ki, aksiyanın 104-cü günüdür və ilk gün hansı templə başlamışdısa, aksiya öz axarı ilə eyni templə davam edir. Və aksiya iştirakçıları da Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi talan və istismar etməsinin dayandırılması və bununla yanaşı bütün özbaşınalıqların başa çatdırılmasını tələb eləyirlər və bildirirlər ki, məsələ bu son xəbərlərdən sonra onların fikri belə deyək daha da qətiləşdi və bildirirlər ki, nə var?
vaxta qədər ki onların bütün tələbləri yerinə yetirilməyəcək, o vaxta qədər də bu aksiya bu ərazidə davam edəcək. Verə biləcəyi məlumatlar bunlardan ibarət idi. Jale, buyur, söz səndədir. Aydın Doğruxan, ətraflı məlumat üçün təşəkkür edirik. Hörmətli tamaşaçılarımız, xatırladıq ki, bizimlə birbaşa bağlantıda Şuşaya ezam olunan əməkdaşımız Orxan Qurbanov idi. O, Laçın Xankəndi, eləcə də Xankəndi, Xəlfəli, Tursu, torpaq yolundakı son vəziyyətlə bağlı məlumatı diqqətimizə çatdırdı. Siz isə xüsusi buraxılışımızı izlədiniz, dəyərli tamaşaçılarımız. Daim yenilənən operativ məlumatları isə Baku TV-dən izləməyə davam edin. Diqqətiniz üçün minnətdarıq.